Müəllimlər, mən MBA Akademiyinin rəhbəri Arzu Əskərova. Bu gün ibtidai sinif müəllimləri üçün bir icmal hazırladım və bütün qruplara paylaşmışam. Kimlər ki, həmin PDF əldə etməyiblərsə 051-641-8834 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Və düşündüm ki, bu icmalın izahını da müəllimlər üçün hazırlayayım və qeyd edim ki, inşallah 6 və bazar günləri bugün və sabah filoloqlar üçün də icmal hazırlayacağım. İlk növbədə icmal hazırlamaq üçün müəllimin yetərincə həmin fən haqqında biliyi olmalıdır ki, ona uyğun da belə də icmal hazırlaya bilsin. Əslində, metodik vəsaitdən istifadə etməklə də hazırlamaq olur, yəni əsas elə odur. Sadəcə, bu hazırladığınız icmalı gərək təqdim etməyi bacarasınız mütləq şəkildə. Yəni, mən bu icmalda əlavə şəkillər yapışdırım, qeyri-adi nələrsə edeyim, onu etmədim. Əsas vacib məqamları qeyd elədim ki, bunlar sizə lazımdır. Orada sizin icmal vərəqinizə heç kəs baxası deyil. Əsas odur ki, siz bu icmallarda yazdıqlarınızdan haqqında məlumat verə bilərsiniz. Yəni, müdafiə eləyə bilərsiniz. Niyə, məsəl üçün, iş üsulu bunu götürmüsünüz? Niyə, tutam, falan standartı götürmüsünüz? Onun haqqında ətraflı məlumatınız olmalıdır. Və ona görə də bu videonu sizlər üçün çəkirəm. Zəhmət olmasa kanala abunə olmaq və şərh yazmağı, ən əsas da bəyənməyi unutmayın. İnşallah ki, əziyyətə də dəyər verərsiniz. Əgər kimlər ki, icmal yaza bilmirlərsə, bu nömrə ilə əlaqə saxlasınlar və biz icmalı yazırıq. Hətta həmin icmalın video izahını da çəkib həmin müəllim üçün paylaşırıq. Yəni, həm filoloq üçün, həm də belə deyək də, ibtidai sinif müəllimi üçün icmalın 5-i də yazılır. Kim istəsə müraciət edə bilər. Deməli, gəlin başlayaq, indi əsas məsələ izaha. Deməli, müsahibədə icmalın təqdim olunması müəllimin hardasa pedaqoji belə deyək də, bacarığının yoxlanılmasıdır. Yəni, orada daha çox sizin pedaqoji bacarığınıza da fikir verəcəklər. Mütləq şəkildə gərək bunları düzgün təqdim edəsiniz. Deməli, icmalımız belədir. Düzgün yazı bacarığının formalaşdırılması. Sinif olaraq mən seçdim 4-cü sinifi. Alt standart olaraq 3-2-1. Niyə 3-2-1 seçirəm? 3 burada, baxın, məzmun xəttidir. 1 əsas standartdır, 2 isə alt standartdır. Məzmun xətti dəyişməzdir. 3-cü məzmun xətti 3 nədir? 3 onu göstərir ki, burada yazı bacarıqlardır. Çünki Azərbaycan dilində 1 dinləyib anlamanı göstərir, 2 danışmanı göstərir. Daha sonra 2 oxunu göstərir, 3 isə yazını göstərir, belə deyək. Dinləyib anlama, oxu və yazı deməkdir. Aha, indi bu 3 deməli nəyi göstərir? Yazını. 3-2-1 nəyi göstərir? Öz fikir və duyğularını yazıda əks etdirir. Bunu metodik vəsaitdən də baxa bilərsiniz. Sonra baxırıq mövzu. Mövzu olaraq özümdən sərbəst şəkildə bir mövzu seçdim. Sinifdən xarici oxudan da seçə bilərsiniz. Bəzən müəllimlər deyirlər ki, müəllim, məktəb kitabından seçə bilərikmi? Amma sinifdən xarici oxu kitabından seçsəz daha yaxşı olar. Mövzu əməksevərlikdir. Deməli, təlim nəticəsi nədir? Mövzu ilə bağlı fakt və münasibət bildirən fikirləri yazıda əks etdirir. Yəni, burada mənim seçdiyim bu standartda 3-2-1-də həm dinləyib anlamada inkişaf edəcək, həm də ki, şagirdlərin yazı bacarığı inkişaf etdirilmiş olacaq. Deməli, mövzu ilə bağlı fakt münasibət bildirən fikirləri yazıda əks etdirir. Yəni, mövzunu təsəvvür edin ki, biz oxuyuruq, dinləyirlər və anladıqları kimi faktları orada düzgün yazı qaydalarına əməl edərək şagirdlər yazırlar. İnteqrasiya olaraq fənüstü inteqrasiyadan istifadə etdim. Yəni, mövzu əməksevərlik götürmüşük. Əlbəttə ki, əməksevərlik bizim bütün həyatımızın bir hissəsidir. Yəni, şagirdlər onu inteqrasiya edə bilərlər həyatla, həyatda nə kimi uğurları əldə etmək olar. Əlbəttə ki, bu əməksevərliyin sayəsində baş verir. Yəni, bunu həyatla əlaqələndirə bilərik. Daha sonra iş forması qrup və fərdi formadadır. Soruşa bilərlər ki, orada nəyə görə qrup, nəyə görə fərdi ikisini də birlikdə seçmişsiniz. O zaman deyirsiniz ki, deməli, şəxsiyyətin tipləri müxtəlifdir. Ekstravert tiplər var, introvert tiplər var, bir də ambivert tiplər var. Ekstravertlər daha çox qrup işlərini sevirlər, sosiallığı sevirlər, insanlar arasında olmağı sevirlər. Amma introvertlər sanki fərdiliyi daha çox sevirlər. Onlar fərdi işləri sevirlər, təhlili sevirlər. Ona görə də biz bu iş forması olaraq həm qrup, həm də fərdi işi seçə bilərik. Sonra gəlir iş üsulu. İş üsulu beyin həmrəsi və bir bölünü götürmüşəm. Beyin həmrəsi nədir? Orada soruşa bilərlər. Məsəl üçün, mən əməksevərlik haqqında mövzu keçmişəm və şagirdlərə qeyd edirəm ki, nələr əməksevərliyə misal olaraq göstərilə bilər? Hərə öz fikrini deyir və mən lövhəyə yazıram.
Məsələn, şagirdlərdən biri deyib tənbəllik, onu danlamıram o fikrinə görə. Sonda isə mən izah edirəm ki, tənbəllik əməksevərliyə aid deyil. Tənbəl insan uğur qazana bilməz. Bunu axırda izah edirəm, amma şagirdi o fikrinə görə heç vaxtda danlamıram. Bir bölmədir, bunu da bilirik ki, bilirəm, istəyirəm, bilim, öyrənim. Yəni, şagirdin bildikləri, bilmək istədikləri, öyrəndikləri burada qeyd olunur. Resurs olaraq dərsi seçmişəm və yaxud da ki, sinifdən xaric oxuda seçə bilərsiniz. Sonra gəldik nəyə? Dərsə cəlb etmə, yəni maraq oyatma. Yəni, biz bilirik ki, motivasiya ən əsas belə deyək də bir məqamdır ki, motivasiyanı düzgün qurasınız. Yəni, dərs prosesində motivasiyanı düzgün qurmalısınız. Elə ilk dərs başlayanda biz motivasiya mərhələsi ilə başlayırıq. Motivasiya nədir? Maraq oyatma, həvəsləndirmə, sanki şagirdi əl alırıq. Necə əl alacaq? Deməli, mən yazmışam ki, əmək və əməksevərlik haqqında məlumat verirəm və həyatımızdakı rolundan bəhs edirəm. İndi danışıram əməksevərlik haqqında. İnsan dünyanın ən ali varlığıdır. İnsanı aliləşdirən amillərdən ən əsası əməkdir. Ən qədim zamanlardan müasir dövrlərə qədər nəzər salsaq, görərik ki, insanlar öz zəhmətləri ilə nələrə qadir olublar. Müasir dövrdə tibbin, texnikanın, təhsilin bu səviyyəyə gəlib çatması insan əməyinin bəhrəsidir. İnsanın bacarmadığı iş demək olar ki, yoxdur. Fiziki və ya zihni hər hansı bir işə başlamamışdan əvvəl o adama çox çətin gəlir, lakin işə başlayandan sonra insan işə necə qalib gəldiyini görür. Bir işi başa çatdırmaq üçün zəhmət çəkirsinizsə, bu vaxt sizə yeni qapılar açılır. Bu qapılardan keçərək daha yüksək mövqelərə çata bilərsiniz. Daha sonra şagirdlərə əmək haqqında nə bilirsiniz deyə suallar ünvanlayıram. Şagirdlərin fərziyyələrini dinləyirəm. Deməli, mən deyinədim burada, dərsə cəlb elədim və şagirdlərə başa saldım ki, əmək nədir, əməyin insan həyatında rolu nədir, insan əməyi sevsə, hansı uğurları əldə edə bilər. Əlbəttə ki, bütün gördüyümüz, belə deyək, məsələn, gözəl memarlıq abidələri olsun, məsələn, Qız Qalası olsun, Şirvanşahlar Sarayı olsun, bunlar hamısı əməyin nəticəsidir. Şagirdlərə nümunələr gətirərəm və şagirdlərin fərziyyələrini dinləyirəm. Deyirəm, məsələn, hansı abidələr, nələr əməyin nəticəsidir, onlar da fikirlərini söyləyə bilərlər. Bu da nə olacaq? Beyin həmləsindən istifadə etmiş olacaqlar. Sonra tədqiqat sualı. Tədqiqat sualı nədir? Yəni, mən nəyə yönləndirirəm? Yəni, mövzu haqqında bir qəşəng sual qoymalıyıq. Tədqiqat sualı budur. Yəni, şagirdlər bu haqda bir tədqiqat aparırlar, araşdırma aparırlar. Deməli, tədqiqat sualı mən qoymuşam, əməksevərliyin həyatımızdakı rolu nədən ibarətdir? Əlbəttə ki, hər şagird özünə uyğun fikirlər söyləyəcək və şagirdləri əlbəttə ki, fikirlərinə görə danlamırıq. Sadəcə səhv fikirlər səsləndirilərsə, biz müəllim olaraq müdaxilə edirik və onları başa salırıq ki, əslində belə olmalıdır. Daha sonra mövzunun öyrənilməsi. Artıq biz mövzunu öyrədiriksə, necə öyrədəcəyik? Şagirdlərə əvvəlcədən bildirirəm ki, sizə bir mətn oxuyacağım. Deməli, mənim götürdüyüm bu standartda həm dinləyib anlama inkişaf etdirilir, həm də yazı bacarıqları. Şagirdlərə əvvəlcədən bildirirəm ki, bir mətn oxuyacağım. Mətni anladığınız kimi qısa təsirini yazacaqsınız. Aha, deməli, şagird artıq dərsə fokuslanır. Yəni, diqqətlə məni dinləyəcək ki, çünki mənim oxuduğum mətni o həm dinləyib anlamalıdır, həm də düzgün yazı qaydalarına riayət etməklə yazmalıdır. Diqqətlə dinləyib anlamağın vacibliyini və yazarkən orfoqrafik səhvlərə yol verməməyə. Orfoqrafik səhvlər nədir? Yəni, orada sözləri səhv yazmaq olmaz. Məsələn, tutam ki, kitab yox, kitab yazmalıdır. Səhvlərə yol verməməyə, durğu işarələrini düzgün yazmağı vurğulayıram. Durğu işarələr birisində nöqtə, virgül, tredif, nə zaman istifadə olunur, onları şagirdlər bilməlidirlər. Şagirdlərin mətni diqqətlə dinləyib anladığını yoxlamaq üçün isə sual verirəm. Bəli, mətni oxuyuram, daha sonra şagirdlərə sual cavab edirəm və yoxlayıram ki, bunlar dəqiq mətni dinlədilər, yoxsa yox. Ondan sonra isə tapşırığımızı verirəm, məsələn, deyirəm ki, mətnin yadında qalan hissələrini ifadə şəklində yaz. Artıq şagirdlər belə deyək, düzgün yazı bacarıqlarından istifadə etməklə həmin mətndə yadında qalan hissələri nə edəcəklər? Yazacaqlar. Sonra refleksiya. Refleksiya da nədir? Sanki güzgünün əksidir. Bu adətən dərsin sonunda aparılanda daha yaxşı olur. Yəni, sanki belə deyək də inikasdır, əks etmədir. Yəni, bugün biz dərsdə nə iş görmüşük? Refleksiya deməkdir. Yəni, dərsin sonunda sanki özümüz özümüzə sual verir ki, bugün biz nələr etmişik? Bu zaman refleksiyada siz 3-2-1 metodunu götürə bilərsiniz, sorğu metodunu götürə bilərsiniz. Məsələn, mən çıxış bileti götürmüşəm, siz cümlə köşkləri götürə bilərsiniz. Çıxış biletində nə qeyd olunur? Mənim zəif və güclü tərəfim hansılardır? Məsələn, suallar yazırıq, şagirdlər onları qeyd edirlər. Sonra növbəti dərslərdə nəyə diqqət yetirməliyəm?
Artıq şagirdlər özləri üçün qeydlər yazırlar. Sonra dərsdə aktivliyim necə idi? Və bu suallara cavab axtarırıq və çalışırıq ki, gələn dərslərdə artıq bu, məsəl üçün, şagirdlərdə hansı problemlər varsa, onları aradan qaldırıq və həm də şagird də öz üzərində, deməli, həmin suallara cavab axtaracaq və həmin problemləri həll etməyə çalışacaq. Sonra meyyar bir, bir dinlədiyim mətni düzgün yazı qaydalarına əməl etməklə yazır. Deməli, mən burada bir standart seçmişəm, ona görə də bir meyyar bəsdir. Sizə orada sual verə bilərlər ki, niyə bir standart seçmişsiniz? Bu, normal bir haldır. Məcbur deyil iki standart seçəsiniz, məcbur deyil üç standart seçəsiniz. Yadınıza saxlayın ki, o standartlar var, məsələn, 3-2-1. Məsələn, orada 3-dən artıq seçmək olmaz. Bəzən müəllimlər qeyd edirlər ki, mən bir dərs zamanı, məsələn, 4 standartı reallaşdıramam. Xeyr, bu mümkün deyil. 4 standartı reallaşdırmaq həqiqətə uyğun deyil. Maksimum 3 standart yaza bilərsiniz. Amma ki, bir standart yazmağınız, orada sizin üçün belə deyək, sual verə bilərlər ki, niyə bir standart götürmüşsünüz? Deyirsiniz ki, dərsi daha yaxşı reallaşdırmaq üçün bir standartdan istifadə edirəm. Lakin mən maksimum 3 standartdan da istifadə edə bilərdim. 3-dən çox standartdan istifadə etmək olmaz. Çünki reallaşdırılması mümkün olmayacaq. Necə? Yəni, məsəl üçün təsəvvür edin ki, məsəl üçün deyirəm. 3-2-1. Məsələn, dinləyib anlam olsun. Məsəl üçün deyirəm. Tutalım ki, indi bu yazıb dinləyib yazmaq olsun. Çünki 3 yazıya aiddir. Sonra götürərəm, məsəl üçün, 1, 3, 4, məsələn. Dinləyib anlamaya aiddir. Tutalım, sonra götürürəm, məsəl üçün deyirəm, 4, 3, 1. Sonra götürürəm, 4, 2, 2. Bu mümkün deyil. Axı, bir dərsin içində bu standartları nətər reallaşdıra bilərsə? Həm ifadə yazır, həm imla yazır, həm dinləyib anlamanın inkişaf. Mümkün deyil. 4 standartı reallaşdıra bilməyəcəksiniz. Ona görə də ən yaxşısı maksimum 3 belə deyək də standart götürə bilərsiniz. Amma bizim bir standart götürməyimizin heç bir problemi yoxdur. Sonra birinci səviyyəli şagirdlər, yəni 0-30 bal aralığı qiymət alan şagirdlərdirlər. Onları necə yazırıq? Deməli, dinlədiyi mətn üzrə fikirlərini yazarkən çətinlik çəkir, orfoqrafik səhvlərə çox yol verir, durğu işarələrini düzgün qoymur. Lap orfoqrafik səhvlərə yol verir də yaza bilərik, durğu işarələrini düzgün qoymur. Sonra ikinci səviyyə dinlədiyi mətni mətn üzrə ifadəni müəllim və yoldaşlarının köməyi ilə yazır. Yəni, deməli, bu şagirddə ola bilər, dinləmə ilə də bağlı problem ola bilər və yazıda, məsəl üçün, orfoqrafik səhvlərə yol verir, ola bilsin, eşitdiyi kimi yazır sözləri. Bu da ikinci səviyyədə də əlbəttə ki, 30-60 bal aralığında qiymət alan şagirdlərdir. Daha sonra dinlədiyi mətn üzrə ifadəni lakonik şəkildə yazır. Məsələn, 3-cü səviyyəli şagirdlər, bizim belə deyək də, əvvəl deyirdiyi 4 alan şagirdlər, 60-80 bal aralığında qiymət alan şagirdlərdirlər ki, bunlar da belə deyək, fikirlərini lakonik yazırlar. Məsəl üçün, mən təsəvvür ki, deyirəm ki, Azərbaycanın paytaxtı hansı şəhərdir? Üçüncü səviyyəli şagird deyir ki, Bakı şəhəri. Dördüncü səviyyəli şagird deyir ki, Bakı Azərbaycanın ən gözəl şəhərlərin, məsələn, belə deyə bilər, Azərbaycanın ən gözəl şəhərlərindən biri olan Bakı şəhəri Azərbaycanın paytaxtıdır. Görün, nə qəşəng cümlə qurur. Məsəl üçün, deyirəm ki, Azərbaycanın tam sərvətləri. Tam ki, üçüncü səviyyəli şagird deyir ki, nefti, qazdı, məsələn, filizdi. Amma dördüncü səviyyəli şagird deyir ki, cümləni daha dolğun qurur. Deyir ki, məsələn, tutalım Gədəbəydə mis, filiz yataqları var, falan yerlərdə, məsələn, Bakıda neft, qaz yataqları var. Daha ətraflı danışır. Ona görə də daha ətraflı, daha sərbəst danışan şagirdə biz dördüncü səviyyəli qiymətləndirməklə onu qiymətləndiririk. Yəni, belə deyək, 80-100 bal arasında qiymət veririk. İndi baxın, burada da mən yazmışam ki, dinlədiyim mətn üzrə ifadəni sərbəst və ətraflı şəkildə düzgün yazı qaydalarına əməl etməklə yazır. Baxın, həm sərbəst ifadə edir, həm düzgün yazır, həm də ki, yadınıza saxlayın, 4-cü səviyyəli şagirdlərə fikirlərini daha sərbəst, daha rahat ifadə edirlər, daha dolğun, daha canlı cümlələr qururlar. Sonra isə F tapşırığı verirəm. F tapşırığı əməksevərlik haqqında düzgün yazı qaydalarına əməl etməklə esse yazmaq. Esse nədir? Bizim belə deyək də inşa dediyimiz amma qısa olur. İnşa böyük, məsəl üçün, 4-5 vərəqdən də ibarət ola bilər, amma esse qısa olmalıdır. Və F tapşırığı olaraq da mən əməksevərlik haqqında bir esse vermişəm. Bu da müəllimlər mövzunun təqdim edilməsi. İnandırım ki, sizi
Əlavə şəkillər, əlavə nələrsə, əlavə qeydlər, şeirlər yazmaq. Məsələn, onu yazmadım. Amma əslində siz məsələn, mövzunun dərsə cəlb etmə zamanı şeirlərdən istifadə edə bilərsiniz. Məsələn, orada siz sual verə bilər. Əməksevərlik haqqında deyərsiniz ki, motivasiya üçün şeirlər gətirin. Məsələn, şagirdlərə şeirlər söyləyə bilərsiniz və yaxud da ki, hansısa şeiri verərsiniz ki, əməksevərliyə aid bu şeiri öyrənin. Ev tapşırıq olaraq onu da vermək olar. Amma dərsə cəlb etmədə bəli şeirlər yaza bilərdiniz, amma mən yazmadım, sadəcə məlumat verdim bu haqda. Yəni, icmalda da onları yazın, onlara ehtiyac yoxdur. Baxın, bu tam fikrimcə sizə uyğundur. İnşallah ki, şərhlərinizi də gözləyirəm. Əgər hansısa qüsurum varsa üzrlü sayın və əminəm ki, sizə hardasa dəstək olmuş oldum. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın. Növbəti icmallarında izahını istəyirsinizsə, kanalıma abunə olun və şərhlər yazın. Ya, nə qədər şərh yazsanız, nə qədər bəyənmə etsəniz, bir o qədər də mən sizə dəstək olub icmallarınızı da digərlərində yazıb paylaşaram və söz verdiyim kimi filologlar üçün də icmal yazacağım və izah edəcəm.